Azərbaycanda ortalama yaşayış minimumu 155 manatdır. Yaşayış minimumu aylık məhsul və xidmətlərin minimal toplusudur. Oyun zamanı biləcəksiniz ki, Azərbaycan vətəndaşı 155 manatla necə dolanır? Nuranə öncə xidmətlərə və qeyri-arzıq mallarına ayrılacaq məbləği hesablayır. Nuranə 155 manatı 3 səbət arasında rəsmi qiymətlərə əsasən bölüşdürür. Süd. Nuranə ərzaq səbətinə daxil olan məhsulların miqdarını incələyir. Baxaq görək, Nuranənin payına hansı məhsulda nə qədər düşür? Balıq, süt, balıq məhsulları 7 qram. Deməli, mən 155 manatdan aylıq xərcləri, kommunal xərcləri çıxdım. Sonra qalan pulu 4 həftəyə böldüm və hər həftə düşən məbləğlə 1 həftə yaşamalı çalışacağım. Həftəlik ərzaq bazarlığı üçün Nuranənin 18 manat 29 qəpik pulu qalır. Kəl yumurtası 25 qəpik. 17 qəpik. 3 dər zəhmət olmasa yumurta verir. Manat kreçkaya. Rubnik. Bu biraz çoxdur yana. Pişəndə şişir. Düyü də yeməsən çatar. Nuranənin adətən istifadə etdiyi məhsullardan biri də qəhvədir. Pişik yeməyi də eyni ilə qəhvə kimi səbətdə yoxdur. Odur ki, eksperiment mərhələsində pişik müvəqqəti olaraq qonşuya veriləcək. Bu bir həftə yox, bir üçünə 260 olar bu görəsən, yoxsa? Çox. Amma mandarin bu o ucuzdudur, hə, deyəsən biraz. Siyahıda hələ də alınmayan ərzaqlar var. Baxaq görək, Nuranı bu vəziyyətdən necə çıxacaq? Verin zəhmət olmasa 312 qram. 312 qram. Qəhsabını evi yıxılır. Bu qoy nətidir? Qoy nətidir. 125 qram. Maştağadakı qiymətlərlə Nuranənin pulu yetmədi və bazarlıq üçün nisiyə dəftərinə borc yazdırdı. Ərzaq səbətinin qiyməti məkana görə fərqlənir. Statistika komitəsinin rəsmi qiymətləri ilə belə səbətə ayrılan pul kifayət etmir. Nuranə oyuna borcla davam edir. Nuranə ərzaqları elə bölüşdürməlidir ki, həftəyə kifayət etsin. Bunun üçün Nuranənin yardıma ehtiyacı var. Oyun Nuranəyə seçim üçün aşbazın və evdar qadının köməyini təklif edir. Valla, düzünü desəm, belə deyim də, ilk öncə bunu bir həftəlik bir sıralama olduğuna inanmadığını. Birinci ağlama gələn oldu, ac qalıcı. Aşbaz və evdar qadın həftəlik menyu tərtib edir. Heç olmasa 200 qram mandı həftə ərzində, sonra yarım kilo qreçka, qarabaşaq işlədirəm. Bizim xam yeməyimizin məhsulu 400 qramdırsa və yaxud da 350 qramdırsa, tam biçdikdən sonra 180, bəzən yəni ən yaxşı halda 200 qram biz tam məhsul əldə edirik.
4 günlük aşbaz və 7 günlük evdar qadın menüsü hazırdır. Baxa görə bu menyular nə qədər doyumlu və sağlamdır. Menülərin ikisi də, yəni aşbazın menüsü də, evdar xanımın menüsü də, ikisi də kasıbdır. Evdar xanımın menüsünün bir dənə adı var, yavan. Yavan qarın doyurmaq üçün menüdə heç bir inkişafdan və sağlamlıqdan söhbət gedə bilməz. Amma aşbazın menüsü ilə heç olmasa insan sağlamlığına çox ciddi ziyan dəyməz. Nuranənin seçimini asanlaşdırmaq üçün yardımcılar yazılan iş başına keçir. Hər biri hazırladığı menüdən bir yemək pişirir. Aşbazın qurduğu menüdə də, istəyər Evdar xanımın qurduğu menüdə də əksik olan vitaminlərdir. Xüsusilə Evdar xanımın menüsündə heç bir vitamin yoxdur, praktik olaraq yoxdur. Yəni onlar əllərindəki tərəvəzi belə bişirmək məcburiyyətlədilər. Sifariş hazırdır. Nuranə aşbazın menüsünü seçir və oyuna aşbazın menüsü ilə davam edir. Nuranə ailə minimum istihlak səbəti əsasında bir həftə yaşamağa başlayır. Xidmət səbətinə görə Nuranə gündə yalnız bir saat internetdən istifadə edə bilər. Çalışdığı yerdə internet bitir və onun işi yarımçıq qalır. Nuranə hər gün Maştağadan şəhər mərkəzinə gəlir və evinə geri dönür. Bunun üçün 4 dəfə gediş haqqı ödəyir. Xidmət səbətinə görə, Nuranə üçün bir gün ərzində yalnız 2 gediş haqqı nəzərdə tutulub. Bu səbətə görə, Nuranə yolun bir hissəsini ayaqla getməlidir. Səbətdə digər xidmətlər bölməsinə 4 manat 83 qəpik pul ayrılıb. Rəsmi qiymətlə dişi müalicəsi 20 manat 42 qəpik olduğundan Nuranə dərmanla kifayətlənməlidir. Kommunal xidmətlər limitli olduğu üçün Nuranənin qənaət etməkdən başqa yolu yoxdur. Artıq bugün aşbazın 4 günlük menüsü bitdi və səbətdəki məhsulların 90% işləndi. Nuranə yerdə qalan 10% ərzaqla daha 3 gün yaşamalıdır. Minimum istihlak səbətində Nuranənin asudə vaxtının təşkilinə 1 qəpik də ayrılmayıb. Azərbaycanda istihlak səbətinə daxil olan xidmətlər və qeyri-ərzaq məhsulları bunlardır. Geyim və ayaqqabı, kommunal xidmətlər, nəqliyyat, kommunikasiya xidmətləri, mədəni məişət əşyaları. Qonşu Gürcüstanda isə bu siyahı daha zəngindir. Alkoqol və tütün, ev xidmətləri, təmir xidmətləri, səhiyyə xidmətləri, asudə vaxtın təşkili, təhsil xidmətləri, kafe-restoran xidməti. Bəs Nuranə asudə vaxtını necə keçirsin? Bəzilər avtostopla gəzir, maşına minir. Səyahət edir pulsuz. Şəkil çəkməklə, əl işi bacarsa, əl işi görməklə. Ölkədə verilən müəyyən qərarlara, müəyyən
prosesdə gedən hadisələrə baxanda gülmək olur, ondan əylənmək olur. Pulsuz hardasa bir yığıncaq belə bir şey olduqda qoşulmaq olar, əylənmək olar. Siz kitab oxumağa gələ bilərsiniz. Məsələn, pulunuz yoxsa elə gördüyümüz arxadakı bu yerə gəlmək olar. Ən gözəl istirahət ailədir. Dənizə baxırıq, uşaq qağayıya daş atır, belə əylənirik. Dostlarımla parkda əyləşib hansısa bir musiqi, oyun oynaya bilərəm. Məncə pulsuz xəyal qırmaq olar. Qeyri-ərzaq səbətinə görə 6 cüt ayaqqabı 3 il yarım bəs etməli, bir palto təqribən 3 il istifadə olunmalıdır. Bugün yeməyi olmadığı üçün Nurani qonşuya gedir. Oyunun son günü Nuranə acından gün orta durur. Nuranə günün tez keçməsi üçün vaxt öldürür. Budur, oyun bitti. Sosial oyun zamanı yaşayış minimum standartlarından kənara çıxılmadı.